İran COVID-19 pandemiyasının bioloji müharibə vasitəsi ola biləcəyini araşdırır. Biqaz telegraf, istinadən xəbər verir ki, bu sözləri İran baş qərargahının səhiyyə şöbəsinin müdiri Həsən Ərqazadə deyib. Onun sözlərinə görə İranın tədqiqat mərkəzləri dünyanın digər ölkələri kimi bu mövzuda araşdırma aparır, lakin Konkret bir nəticə üçün daha çox vaxt və səy şey tələb olunur.